Düşünceniz nədirsə, həyatınız da odur. Həyatınızı dəyişmək istəyirsinizsə, ilk olaraq düşüncənizi dəyişməkdən başlayın. Və həyatın bütün çətinliklərinə sinə gərmək həyatın qəhrəmanı olmaq deməkdir. Və xoşbəxtlik bütün əziyyətlərin hər zaman üzərində dayanır. Bəli, əzizlərimiz Xəzərin sahilindəsiniz və bugün Xəzərin sahilində çox sevilən, dəyərli bir aktyorumuz qonaqdır. Çox uzatmayacağım onun təqdimatı üçün, çünki müəyyən insanlar var ki, onların titullarını, mövqeyini deməyə ehtiyac yoxdur. Onların adı, soyadı artıq onların imzası deməkdir. Yəsin, nasanımın cəhsi, sən özün gələk mənim kimi yolasın. Sümünlə arıqma, səhsələm etkə. Neyin ədin, ay bibi, mən istəsin ki? Hədi, su aydınlıqdır. Aydınlıq içində olasan, ay bibi. Cənnət bibi, can bibi, can sənə qurban bibi. Ədalara bax sana, gətirmişəm pay sana. Bibi, bibi, can bibi, can sənə qurban bibi. Arif Quliyev bugün Xəzərin sahilindədir əzizlərimiz və böyük əziyyətlərin üzərində dayanan xoşbəxt insanlardandırmı? Bax, bunu bilmirik, özü deyəcək. Hər vaxtınız xeyir olsun. Sağ ol, siz də çox sağ olun. Mən də həmi bizə göz nəzərlərini, fikirlərini, ürək istiliyi ilə baxan tamaşaçıları salamlayıram. Həm də sizi salamlayıram. Arif müəllim bugünə qədər çoxlu sayda verilişlərdə olub. Artıq biz onun haqqında hər şeyi bilirik. Bugün isə çalışacağım ki, Arif müəllimi fərqli yöndə aça bilim. Görüm alınacaq, yoxsa yox. Arif Quliyevin həyatını biz bilirik. Artıq elə uşaq yaşlarından biz sizinlə, siz ümumiyyətlə cəmiyyətə, insanlara, sizi sevənlərə hər zaman açıq olmuşsunuz və bu mənada sizin həyat tərzinizi biz bilirik. Hardan hara gəldiyinizi çox gözəl bilirik. Və bu barədə irəliyən dəqiqələrdə danışacağıq. Amma mənə həm verilişin özünə uyğun olaraq, həm adına uyğun olaraq Xəzərlə bağlı sual verməsəm, Xəzər məndən inciyər. Çünki biz hamımız Xəzərin yanına gəlirik. Bəli, təbii, Xəzərin ağuşun, Xəzər ağuşunu açır bizə və biz onun ağuşunda sizinlə həmdəm oluruq. Könül xoşluğu ilə bir-birimizə könlümüzü açırıq. Bu mənada Arif Quliyevin doğulub boya başa çatdığı məkanı soruşmayacağım, böyüdüyü yeri soruşmayacağım. Amma Xəzərlə dostluğu necə başladı? Biləydi Xəzərlə. Mən onu görəndə nələr düşünmüşəm, nələr fikirləşmişəm. Hər halda Xəzər məni ovandırıb. Mənim elə Bakıya ilk gəlişim Xəzərlə üzbəyüz durmağımla gəlir. Yəni, mən ilk dəfə gəlib Bakıya düşəndə, yəni heç yeri tanımırdım, heç yeri görməmişdim, heç Bakını da tanımırdım. Və bu nəhəng şəhərin qucağına düşmək, ağuşuna girmək, ona necə deyərlər, söykənmək taliyi mənim də qismətimə nəsib olub. Mən ilk dəfə Bakıya Əli Bayramlı şəhər, onda Şirvan adlanır. Oradan mən internat məktəbindən bir təhər, deməli, məni oradan göndərirdilər. Yəni, bu bir hadisə ilə bağlıdır. Məni oradan göndərirdilər Daşkəsən, dağ mədən, yəni, onda belə bir təhsil ocaqları vardı. Yəni,
sənət peşə məktəbləri vardı. Hı-hı. Bizi göndərirdilər ora, amma mənim həvəsim aktyor olmaq idi. Yəni teatr, teatrda işləmək, aktyor sənətin sirlərini öyrənmək və istəyirdim həmişə mədəni maarif texnikumuna qəbul olunum. 8-ci sinifdən lap uşaqlıqdan mənim fikrimdə bu idi və mən həmin oradan da danışmıram necə oldu, nətər oldu. Zaten biz bunları bütün müsahibələrini sildim. Qaçdım, gəldim bir qruzovoy bir maşına mindim oradan. Yük maşınına. Yük maşınına. 5-6 nəfər idik. Və gəldim, bu Azrefdin kruqu var burada, dairəsi. Orada maşından düşdüm və bu hamı da orada düşürdü. Sürücüyə pul verib qaçırdılar. Gedirdilər, qaçırdı dedim, özümü dedim. Mən də gördüm, bunun başı qarışıb, bunlardan pul alıb, bunları bıraxır. Mən arxadan o yəni yük maşınından düşdüm. Həmin o Azneft dairəsində düz gəldim Xəzərin sahilinə. Xəzərin sahilinə gəldim və hara gedəcəyimi bilmirdim. Fikirləşirdim ki, burada mən mütləq gedəcəm hökumət evinə. Orada o vaxtı Maarif Nazirliyi adlanırdı. Ora gedəcəm. Deyəcəm ki, bəs məni internatdan göndərirlər peşə texniki məktəbinə. Mən isə bu texnikuma qəbul olmaq istəyirəm. Bax, onda mən hiss elədim ki, sərin hava, dalğalar elə bir sığallayır sahili. Mən də İlk xeyir duanızı ilə Xəzər verir. Xeyir duamı elə bilirəm, Xəzər verdi. Onun dalğalarının mənə olan isti münasibəti, onun dalğalarının o dənizdə çırpılaraq haykırtısı, səsi, nəfəsi, iniltisi yəni, mənə elə bir dayaq durdu. Arxandayım. Ged, arxandayım və ged sənə uğurlar deyir. Mən bir gəldim, bir fontan yeri var idi, orada oturdum və bir balaca da acımışdım və səhərə də çox vaxt var idi. Axşam saat düz 12 idi, 12 idi. Bir skamyekada uzandım, biraz uzandım, dincimi aldım, durdum, fontanın yanına geldim. Fontanın yanına geldim, gördüm ki orada nəsə, sözsüzü çəkdi, yenə də o kövrək simlərə az qalırdı toxunaq. Mən çox istəyirdim ki, onun uşaqlıq illərinə qaytarmayım, çünki kövrəlir. Amma bu da qaçılmazdı, yenə öz o məqama toxunur və yenə də kövrəlir. Oradan da gəldim nəsə, hökumət evinin pilləkənlərinin yanına, orada axşam bir təhər gecələdim və gecə məni bir nəfər oyatdı. Polis nəfəri idi, oyatdı. Ay bala, burada nə gəzirsən sən? Dedim ki, mən internat məktəbindən gəlmişəm, istəyirəm Maarif Nazirliyinə gedim. Və sənədin, sübutun heç nəyim yox idi. Çünki mənim heç uşaq evinə qoyulanda metrikamda, yəni yaş kağızında olmayıb, heç nəyim olmayıb sənətdən. Amma bir dənə üstümdə bir sənəd vardı, o da ya qaçış yarışında üçüncü yeri tutmuşdu, mənə bir belə balaca bir kitabça vermişdilər, onun qalibi. Və orada yazılmışdı üçüncü yerin, yəni sahibi. Onu göstərdi, mənə dedi ki, onda gedək, mənə apardı bölməyə, orada mənə çörəyi verdi, yedizdirdi və səhər gətirdi, dördüncü qapını göstərdi və dedi ki, 5-ci mərtəbə onda Maarif Nazirliyi ged, dərdi ora gələn. Dedim, haradan gəlmişəm, bax belə də. Nəsə də belə Bakı ilə tanışdığım, bu sahildən başladığına görə mənə elə gəlir, bu mənim üçün də uğurlu olur.
Bilirsiniz Arif müəllim, mən əbəs yerə söhbətimizin əvvəlində böyük çətinliklərin üzərində xoşbəxtlik dayanır ifadəsi işlətmədim. Çünki sizin təqdimatınızı artıq belə vermək olar. Böyük xoşbəxtliyi qazanan insan böyük çətinliklər üzərində bu xoşbəxtliyi qazandı. Bilirsiniz, bugün Arif Quliyev xoşbəxtdir, deyə bilərik. Deyə bilərik? Bunu mən 50% deyə bilərəm, xoşbəxtdir. Niyə görə? Çünki düzdür, insan yaradır, insan yəni birdən-birə xoşbəxt olmur axı. Öz arzularına çatanda, istədiyi məqamı əldə edəndə və o məqamı, anı, o strategiyanı deyim, o məqsədi əlində möhkəm tutanda o xoşbəxt ola bilər. O xoşbəxtdir. Yəni, bunlar da qisməndir də, mən tamam demək istəmirəm. Məsələn, götürək Nobeli, düzdür mü? Böyük bir milyoner idi, hər şey var idi, amma axırı gəlir, yəni bir yarananla bir gedənin qarşısını almaq qeyri-mümkündür. Bax, xoşbəxtlik bu yaşam ananın, yaşam illərinin sənə bəxş etdiyi ən gözəl təəssüratlardır. Bəli, və Arif müəllim, sizin yerinizə bu cavabı mən vermək istəyirəm. Arif Quliyev xoşbəxtdir. Ona görə xoşbəxtdir ki, o hardan hara gəldiyinin fərqindədir. Ona görə xoşbəxtdir ki, bugün o günlərini xatırlayanda əvvəla unutmur. İkincisi Təbii. Xatırlayanda yenə həssaslıqla, kövrəkliklə xatırlayır. Bəli. Bugün arzusuna çatıb Arif Quliyev, bugün imzadı Arif Quliyev və bugün ətrafında onu sevənlər var. Bugün müəyyən həddə, müəyyən mövqeyə malik bir insandır və s. Arif müəllim gələndə bir albom gətirdi. Albomun içinə açanda çox təəccübləndim. Deməli, bu albomda özü haqqında yazılan bütün məqalələri yapışdırıb. Sizin bu albom mənim diqqətimi çəkdi, Arif müəllim. Mən verişdən öncə bu albomla tanış oldum və istəyirəm bizim tamaşaçılarımız da tanış olsun. Həyatda səliqəli insansız bildiyim qədər ilə. Çünki, əziz tamaşaçılar, bu albomda Arif müəllim bütün onun haqqında yazılan mətnlərin, yazılan bütün yazıların hamısını səliqəli kəsib onu toplamışam və qoruyub. Görün, nə gözəl hamısını yazıb qoruyub. Arif müəllim, çox səliqəli insansınız. Belə deyək, disiplinli insansınız. Yəni, insan ümumiyyətlə səliqəli olmalıdır. Və burada bir nüans mən diqqətimi çəkdi. Sabahın ustası. Bu, yazılıb Əhməd Bağırov tərəfindən Azərbaycan Pioneri qəzetində, təsəvvür edirsiniz, 61. Sənin yoldaşların haqqında, yəni uşaqlar üçün yazılan sənin yoldaşların haqqında rubrikasında sabahın ustası. Görün, sizə artıq müəyyən yaş həddində sabahın ustası adını verirlər. O, bilirsiniz nədir? Burada maraqlı bir şey var. Burada bu yazı, yəni o birinci sinifdə mən internatda, yəni Montin deyirlər də, orada 29 nömrəli məktəb vardı, peşə yönümlü. Mən orada birinci sinifə gedmişəm, dördüncü sinifə qədər. Orada dülgərli yörgədirdilər. Onun üçün sizə yazıblar sabahın ustası. Yəni, mən də yaxşı taburetkə, siz bir adın ahənginə və adın uyğunluğuna baxın ki, o sahənin ustası yox, mən yaxşı dülgər idim. Yaxşı, belə taburetkalar düzəldirdim və ona görə mənə gətirdilər, dedilər ki, bu həmi bir əhlatçıdır, həm sinifqomdur, həm də ki, gözəl taburetkalar düzəldir. Və Əhməd Bağırov gələndə, mənə axtaranda, mən elə bildim ki, dedilər ki, Əhməd Bağırov adında bir adam sənlə söhbət eləmək istəyir. Mən qaçıb gizləndim stolun altında. Məni nə qədər axtardılar, tapa bilmirdilər. Niyə görə mən gizləndim? Mən elə bilmirdim, o niyə gəlib. Mən elə bildim ki, o məni gəlib oğulluğa götürməyə. Bilirsiniz, bəli, uşaq evində yaşayan bütün uşaqların o travması var. Qapıdan içəri girən kimdir? Olanda elə neçə dəfə olub məni aparmaq istəyiblər. Amma mən o uşaqlardan ayrılmamışam. Maraqlı danışır.
yenə də gözlərini dikir və keçmişi xatırlayır. Mən onlardan ayrılmaq istəməmişəm. Ona görə də mən gizləndim orada. Bir neçə dəfə olub. Gizləndim və sonra dedilər ki, bu gəlib müəllim məni oradan tapdı. Stolun altından çıxartdı, dedi, o sənin haqqında məqalə yazmaq istəyir. Səni aparmağa gəlməyib. Onda mən çıxdım, gəldim ona müsahibə. Burada da yazılıb ki, biz güya... Arif bəyəm, o çox uzaq keçmişin yazısıdır. Onları sizin üçün kim yazır, kim saxlayırdı? Onu mən özüm... Sonradan araşdırdınız. Bunu mən özüm yığmışam. Bütün mənim haqqımda yazılan, bütün yazıları yığmışam. Mən 4 dənə belə albom düzəlmişəm, onları kəsib altında yazmışam. Bugün haqqınızda kitablar yazılır? Yox, yox. Kitab yoxdur, yox. Deyil mi? Musa Axundov bizim gözəl... Bəli, bəli. Jurnalist, alim, o Bakı qəzətində, Respublika qəzətində, o mənim haqqımda gözəl bir kitab yazıb, iki kitab yazıb. Gülüş mənim həyatımdır və gülmək, düşündürməyin bir əlamətidir. Bəli. Və Arif mən, bax elə bu məqamda siz sabahın ustası oldunuz. Təbii, gör Allahı bu... Bilirsiniz, yaradıcı insan, Arif mən, bütün sahələrdə yaradıcıdır. O heç vaxt bir tərəfli olmur. Müxtəlif sahələrdə fikir versək görərik ki, müəyyən insanlar var ki, hər sahədə mahnı oxuya bilir, rəsim çəkə bilir, nə isə yarada bilir. Çünki yaradıcılıq onun artıq qanında, canında var. Sizdə də yaradıcılıq artıq öz sahəsini dəyişdi, gülüş ustası oldunuz. Amma gülüş ustası olmaq, həm də biz sizi tanıyırıq gülüşün müxtəlif növlərini kəşf edən bir alim kimi. Yəni, sizi gülüşün növlərini müəyyən formada təqdim edən bir sənətkar kimi bir nəfər olur və bu adam heç vaxt gülmür, gülə bilmir. Bu insan müraciət edir həkimlərə, müalicələr götürür çoxlu. Amma heç bir müalicə öz xeyrini vermir. Həkimlər bunu həm Türkiyə çarələr, həm müəyyən dərmanlar vasitəsilə müalicə edirlər, əmələ gəlmir. Psixoloqlara göndərirlər, yenə öz nəticəsini almır və müəyyən ölkələrə göndərirlər, yenə də bir nəticə əldə olunmayanda həkim əlaçsız bu insana baxır və deyir ki, filan şəhərdə filan klon var, get o klonun yanına, əgər o da səni güldürməsə, demək ki, sənin dərdinin çarəsi yoxdur. O insan başını salır aşağı, deyir, o klon mən özüməm. Bilirsiniz, siz gülüş bəxş edən insan kimi, sizin özünüzü ürəkdən güldürən, düşündürərək güldürən, lap heç düşündürmədən, sadəcə relax, yəni dincəlmək üçün ürəkdən gülən, sevinərək gülən, bax, belə bir... Halları yaşayırsınızmı? Yoxsa ki, sizi güldürmək çox çətindir? Yox, yox. Çünki insanda ürək varsa, insanda o işə meyli varsa, meyli əlamətlərin, rüşeyimləri varsa, əlbəttə insanı biz ağlaya da bilərik, gülə də bilərik, danışa da bilərik, hoppana da bilərik, oynaya da bilərik. Bu ürəkdən gəlir. Hər şey gərək ürəkdən gəlsin. Mən həmişə Allah belə nərzə rəhmət eləsin, yaşarım bu tamaşalarına, yaşarım oynadığı obrazlarda. Orada həm düşündürürdü, həm güldürürdü. İsrafil, ay İsrafil! Yadımdan çıxdı, xoşbəxt olsun! Müş! Mən səni aparım da! Sən gedin, mən tələsirəm! Mən sənə demək istəyirdim ki... Elə mən də. Nəyi? Səni sevdiyimi. Hə? Elə mən də. Onda axşam gələrsən. Hara? Ora! Arif mən, biz elə veriş öncəsi də sizinlə fikir mübadiləsi apardıq, danışdıq. Aktyorların sevilməsi, aktyorların fərqli sevilməsi. Siz də bu nüansa toxunmaq istədiniz ki, aktyorlar fərqli sevilir.
Bu bəlkə də onların yaratdığı obrazlara görə belədir ki, onlar obrazlarının kölgəsində sevilirlər. Sizə yaxınlaşan adam, inanmıram ki, sizə qəmgin notlarla yaxınlaşsın. Çünki sizin yaratdığınız artıq sizin özünüzsünüz və sizə də gülərək yaxınlaşacaqlar. Bu mənada aktyorların, hansı aktyorun daha çox sevilməsi və yaxud daha az sevilməsi? Yəni, ad çəkmək düzgündür. Yəni, bilirsinizmi, elə məsələn, sənətkarlar da var ki, onlar oynayırlar da obraza, özləri istəmir ki, onları gülsünlər. Özləri istəmir, həqiqətən də. Amma kimə ki, təbiyyətən, məsələn, Allah, yəni, gözəl sənətkarlarımız olub da, indi mən misal çəksəm, Lütfəli olub, Bəşir Səfəroğlu olub, gözəl sənətkarlarımız, Hacı müəllim olub, Siyavuş müəllim olub. Yəni, onların obrazları, özləri insanlara o qədər yaxın, o qədər cəlb edici, o qədər yapışıqlı olub ki, onların, məsələn, bugün elə İlham Nami Kemalın, məsələn, gözəl obrazları var. Baxanda mən qəşk edib gülürəm. Afa xanım, Bəkir qızı, gözəl sənətkarımız, onun obrazları, yəni çox. Çox insanlar var ki, onların obrazları cəmaata, xalqa. Amma bu, güldürmək sözü və güldürmək bacarığı bu istedaddır. Dünən işə gəlməməyimin səbəbi bu dərəsinə ova getməkdir. Nə ağladın, adırsın? Çox şey. Özü də bilirsən, ovçuluq hər adamın işi deyil. Ovçuluq eləyən gərək dili də patron kimi tapança atsın. Adırsın, tək getmişdin yoxsa tuluyla? Tulan neyəm, özümə nə gəlir? Adırsın, nə ovladın? Çox şey. Məsələn? Çox şey. Qoy danışım sənə, sən də qulaq. Usta. Deməli, əlimdə tüfəng. İmanım, mən əsə dedim, yoxsa tələsə? Əsə deməli. Bayaq sonuna, deyirəm qız da qofa baxın. Yaxşı, tələsə. Əlimdə tüfəng, o vaxt arıram özüm üçün. Bu vaxt, böyük bir mağaranın qabağında nə yarat gəlsəm yaxşı. Bəsə qəşək qırıq olula. Bəsə. Bəs nəyə adursun? Savasız danışma. Mağarada qırqavul olar. Bəs nə? Can! Bəsdi, yavaş qorxutsun mən. Başladım bu canavarları bir-bir dənləməyə. Park bu canavar sən, park bu canavar gəldi, park bu canavar nəniyiz, park bu canavar xalor, park bu canavar babu, park bu canavar qonağı. Gəlmə, belə olcu, yaxşı, inandım. Adırsın, indi ki belə mahir olcusam ha. Gedmək üçün bir dənə qırqovul ovla da, nə olar? İndi? İndi. Qırqovul, ha? Bilirsən, bəyəqdən yox eləyirəm, ya Allah! Ümmət, neyinirsən elə, onu ürəkdən, canı dildən eləsən, həm özün, həm də sənin tərəf müqabilin, yəni ünsiyyəti qəbul edəcək. Var sənətlər ki, İnsanın özü ilə doğulmalıdır. Bunu bəkəmdə, məsələn, mən birinci dəfə deyirəm bəkəmdə. Çünki, bax, oxuyub görkəmli fizik olmaq olar. Oxuyub görkəmli mühəndis olmaq olar. Oxuyub başqa bir sahənin, məsələn, pedagoji sahədən, nə bilim nə, bir alim, akademik olmaq olar. Amma, rəssam olmaq, sən rəssam da olmalısan. Bəli, təbiətin fitrəti olmalı. Bəli, Bəhlulzadə, məsələn, doğulmalısan sən. Şair doğulmalısan. Mən, yəni, Nərman Həsənzadəni çox sevirəm mən, şiirlərini. Onun
Ali cənablığına mənə dəstək olub, mənə dayaq durub. Çünki Nəriman Həsənzadənin özü də zamanında dəstəyin nə, bəli, nə demək olduğunu çox gözəl bilir. Təsəvvür edin ki, salamlayırıq buradan biz dahi böyük şairimizi. Nə qədər mənə əl tutub. Və Nəriman Həsənzadə dedim, istəyirəm onun bir şiirini deyim. Çünki o həyatı bir şiir yazıb. Həm insan ucalır, sonra isə bir balaca... Bəli, elə onun Nərdivan şiiri də çox Nərdivan gözəl şiiridir. Deyir, dünya bir nərdivandı, qalxanda mehribandı, inəndə nə yamandı. Görüşdük pillələrdə biz, sən qalxırdın bu dəmdə, mən inirdim xəbərsiz. Səni arzularına qaldırırdı nərdivan, məni xəyallara indirirdi bu zaman. Ya gərək düşməydi bu görüş üçün araya, ya sən əvvəl gəliydin, ya mən sonra dünyaya. Daha qalxa bilməzdim, nə o güc, nə o taqət. Sən də inə bilməzdin, hökmünü vermişdi qoca təbiyyət. Nəriman müəllimə, alqışlayırıq, salamlarımızı göndəririk gözəl, buradan. Gözəl, ürəkdən yazılır. Sizin yəni, də ürəyinizə, həyatın, səsinizə qüvvət. Həyatın qüvvət. Bir anını yaradıb. Arif müəllim, dinləməyi öyrən. Çünki bəzən fürsətlər qapını çox astadan döyür. Arif Quliyev həyatının çoxmu fürsətlərini buraxıb və yaxud həyatı dinləməyi bacarırmı, həyatı oxumağı bacarırmı, hiss etməyi bacarırmı? Həyatı mən dinləməsəydim, həyatın pıçıltılarını, verdiyi fürsətləri həyatın verdiyi fürsətdən, mən fürsətdən istifadə eləməmişəm. Niyə? Hər şeyi elə bil, həyat özü hissə-hissə, bir var kimin üçünsə, valideyn həyata keçirir, böyüyü həyata keçirir, bir də var kimsə ona rast gəlir. Bu, həyatı dinləməkdən və həyatı sənə bəxş etdiyi bir nimətdir. Mən niyə deyirəm bunu? Yəni, həyatın məqamları olub ki, hissə-hissə insanlar mənə rast gəlib. Rast gəlib və o anlarda mənə elə kömək, elə dayaq, elə məsləhətlər veriblər ki, mən yəni, həyatımdan çox razıyam. Mən Mingəçevir teatrında təzə gəlmişdim ora. Təzə gəlmişdim, çıxışlarım olurdu. Deməli, Hacı Qarada Kərəməli oynadım, sonra Almazda Kamsomol Baratı oynadım, sonra Şərifi oynadım. Amma bir günləri Mingəçevirin 25 illiyi keçirilirdi. Orada da teatrdan səhnələr göstərilməli idi. Səhnələr göstərilməli idi və həmin axşamı o iştirak edənlərdən biri avtomobil qazasına düşür. Səhnə alınmır və fikirləşirlər ki, bu 25 illik məsuliyyətli bir gündür, məsuliyyətli bir yəni konsertdir. Onda SSR-nin ən qızıl vaxtı idi. SSR-nin ən gözəl müğənniləri gəlmişdi. Zikinə yadımdadır. Nə bilim, orada cürbəcür bütün də ondan başqa da müxtəlif, Azərbaycandan da onda Zeynəb Xanlarova, sonra Müslüm Maqamayev və Rəşid Beybutov, bütün görünən insanlar orada konsertdə iştirak edirdilər. Elə oldu ki, direktor çağırdı ki, sən yumorlar danışırsan, 2-3 dənə yumor fikirləş, nə edə bilərsən, bizə 7 dəqiqə vaxt veriblər, səni salaq ora. Bilirdilər ki, mən tək ifaçılıqda da ifam olub, oyan buyan. Getdim tez, oradan buradan nəsə yataqxanada qaçdım. Birindən pencək, birindən şalvar, fərisi yox idi özümdə. Nəsə giyindim, bəzəndim, çıxdım səhniyə. 3-4 dənə yumur danışdım, Allahın qismətidir. İnsanlar qəbul elədilər. İkinci dəfə dəvət elədilər mənə səhniyə.
İkinci dəvədə çıxdım, 2-3 dənə yumurdan açdım. Bir, üçüncü dəvədə dəvət edən zalda əl çalırdılar. Nəsə bu, Allaha qurban olub. Və bir də elə axırda bir balaca bir Rüfət Əhmədzadədən kiçik bir şiir dedim. Dedim ki, şair Ərkilə soruşdu. Dedim, indi ağlamalı bir şiir deyəcəm sizə. O güldürməkdən sonra dedim, şair Ərkilə soruşdu bir dəfə arvadından. Az mənim kitablarımdan hansını xoşlayırsan? Deysən mənim canım, qorma, qaralmaz qanım. Arvad dedi, əzizim, inan dədəmin canı, dünya qədər sevirəm əmanət kitabçanı. Və zalda o qədər əl çaldılar, əl çaldılar, mən getdim. Çıxartdım pencəyi birinə verdim, şalvarı birinə, əhqab birinə. Birdən direktor qaça-qaça gəldi, dedi Arif Uliyə, səni görmək istəyirlər. Dedim, ay kim? Mən neynəmişəm ki, mən çıxış eləmişəm, nəsə, mən... Səni görmək istəyir, gəldim Raykoma birinci katib. Baris Mamedoviç oturub, yanında ağbaş, hündür bir kişi oturub. Mən bilmirəm o kim. Züleyha xanımı gördüm. Bütün katib onlar və Bakıdan gələn qonaqlar. Bu ağbaş kişi dedi, Arif, sən... Bu şeyi hardan öyrənmişsən? Dedim, mən ürəyimdən gəlir də, sevirəm bu sənəti, bu işi sevirəm. Bu Vəli Yusifovic Axundov idi. Onda birinci katib idi. 71-ci ildə. Oranın, deməli, dedi, harada qalırsan ay bala? Sən hardan gəlib çıxmışsan belə istedadlı oyanmayan? Dedim, mən internatdan gəlmişim. Valideynləri soruşdu, dedim, yoxdur, görməmişim. Harada qalırsan, dedim, yataqxanada. Bax, üzün döndərdi birinci katibə, dedi ki, belə istedadlı uşaq niyə yataqxanada qalsın? Bizim adımızdan ona bir ev bağışlayın. Bu, onda, yəni, şans gətirməklə. Sonra da mən əskəriyə getdim, yəni, bax, onda mənim evim oldu. Ona çox fürsətlər verib. Elə o da fürsəti dəyərləndirənlərdəndir. Və sizi xalq qəbul elədi, Arif müəllim. Mən xatırlayıram ki, sizin səhətinizlə bağlı bir probleminiz yaranmışdı illər öncə, çox illər öncə. Bütün xalq ayağa qalxmışdı o zamanlar, hamı sizin səhətinizlə maraqlanırdı. O vaxt belə sosial şəbəkələr yox idi. Bilirsiniz, xalqın məhəbbətini qazanmaq Tanrının da bir lütfüdür. Sizin bu axıtdığınız gözyaşlarını mən sevinç gözyaşları kimi bugün qəbul edirəm. Bu həyatın, bilirsiniz, keşməkeşlərindən keçən insan mütləqdir ki, həssas olub, mütləqdir ki, müəyyən hisslərlə bağlı olan bir insan bugün özünə hesabat verəndə bəlli hisslər keçirdəcək. Bu hisslər gözyaşlarına səbəb ola bilər. Bu şükranlıq gözyaşları ola bilər. Hətta deyərdim ki, şükranlıq gözyaşlarıdır. Sizinlə söhbətdə zaman uçur. Bir məsələ, elə bir, belə bir şey olaydı ki, həyatımı bir çəkə biləydim. Bir də o şansı istəyirəm, istəyirəm. Çünki həmi insan həqiqətən də dünənini unutmamalıdır. Unutmasan, o sənə təkan verir. Dünənini unutmayıb, bu gününü yaşayıb, sabahını düşünməlidir. Təbii, təbii. Çox insanlar mənə, hətta Nahid Hacıyev, bizim gözəl yazıçımız, o məni ilk dəfə 74-cü ildə yeni ilə çıxardım, axşam, axşam. Səhərsi mən çölə çıxa bilmirdim. İndi mən sizə desəm, yalan olar, ya doğru olar, mən bilmirəm. O günün səhərimə, orada 9 dənə Leylalar vardı. Qəhrəman Leyla, Leyla Bədirbəyli, Leyla xanım pambıqçı, sosial əmək qəhrəmanı, təyarəçi, 9 Leyla. Mən də orada lalələr üstündə Leylalar mənasını oxudum. Emosional və ürəkdən danışır. Emosional insanlar həmişə belədir də.
Ve orada da İsmail Osman'ın iştirakçısıydı. Hem onun köməkçisiydim. Nahid müəllim yazmışdı, onun paştalyon üzrə köməkçisiydim. Əliyağa ağayım idisə, çayçı da köməkçisi. Mənə deyirdi ki, hey, nə oyan-oyana qaçırsan, yumurtadan dınq eləyib indi çıxmışsa, əhqamı giyə bilərsən, yerişimi yeriyə bilməsin. Yəni, gör necə sənətkarlarla ilk gecədə məni çıxartdı. Sərsi, orada humoristik yerlər də var idi, sərxoşluq oynamışdım. Sərsi insanlar belə məni tanıdılar. Mən sizə mübaliqəsiz deyirəm. O günün sərsi gördüyüm hörməti, indi də mən onun davamını görürəm. Elə siz məni qabaqladınız. Mən o sual verəcəkdim ki, siz onunla bunun dünəninizlə bugünün müqayisəsində nəyi müşahidə edirsiniz? Demək ki, heç nə dəyişməyib. Sevgi, o insanların sevgisi. İndi həm yaşlılar, həm yeni yetmələr. Yəni, o sevginin daşıyıcısı, yəni tamaşasıdır. Yəni, aktyorun heç nəyi də olmasa, böyük sevgi məhəbbəti, alqışları varsa o xoşbaxtdır. Heç nəyi də olmasa sözünü, ifadəsini ümumiyyətlə burada işlətmək qətiyyən olmaz ona görə ki, aktyor sırf alqışa işləyir, aktyor sırf məhəbbətə işləyir, bu onun işidir və bu onun peşəsidir. Amma onu qazana bilir mi? Bax, bu məqamda artıq heç olmasa sözünü istifadə etmək lazımdır. Tanrının, ona görə deyirəm də, mən məsələn, aktyor sənəti ülvidir, təmizdir. Yəni, təmənnasız bir sənətdir və orada işləyib heç nə güdməyənlər onun fədaisidir. Və Arif müəllim, bax bu fikrinizdə hər zaman qalmaq arzusu ilə sizə təşəkkür edirik, var olasınız. Nə təəssüf ki, zamanımız bitdi. Çox tez oldu, amma bu Allahın mənə bəxş etdiyi bu həyatın bəzi-bəzi anlarını nəinki 40 dəqiqə, saatlara yerləşdirilmək qeyri-mümkündür. Mən bilirəm ki, Arif müəllim bura böyük albom şəkillərlə gəlmişdi və biz veriş öncəsi müəyyən şəkillərə baxdıq. Burada dedi, gözəl bir oğlan idim, görün nə gözəl oğlan olub, göy göz, yaraşıqlı. Yəni, dediyim odur ki, zəhmət çəkərsənsə, bəhrəsini görərsən. Yəni, o zəhmətdə də bəyək düzdür, diqqət lazım hər şeyə. O qədər adamı sürükləmək istəyirlər ora-bıra, istəyən də olur, istəməyən də öz aramızda. Sözdə atırlar belə, o sözlərə fikir verməmək, məhəl qoymamaq, onun özünü də tərifləmək. Və Zəlimxan Yaqubun bir şeiri var, sevgi haqqında, vətənə, insana, fərdi, məsələn, nöqtəyə, yəni ətraf mühitə, yer göy yeri, yer göyü, dağ dağı sevdi, tanrı naxış vırdı. Naqqaşı sevdi, göz gözə boylandı, qaş qaşı sevdi. Biz niyə sevməyək bir-birimizi? Nə gözəl. Çeşmələr sellənib tökülür çaya, ulduzlar sayrışıb göz vurur aya, sevənlər hay salır bütün dünyaya. Biz niyə sevməyək bir-birimizi? Yəni, insanlar bir-birini sevsinlər. Təmənnasız olsunlar, sadə, səmimi, bir-birlərinə necə də açıq gözlə, açıq fikirlə, açıq münasibətlə qayğı göstərsinlər. Arif müəllim, belə bir gözəl gündə sizinlə görüşdük. Təbiətin də pəjmürdə olduğu bir vaxtda sizinlə görüşdük və bol sevgilərimizi sizə biz də bəxş edirik. Sağ olun. Küləklə günəş, əynində pencək olan bir adamı müşahidə edirlər. Külək öyünür. Deyir, indi görərsən, mən o pencəyi o adamın əynindən gör necə çıxardacam. Günəş də sakitcə baxır, külək əsməyə başlayır. Adam pencəyi daha da çox özünə sıxır. Külək bundan hiddətlənir, daha çox əsməyə başlayır. Külək nə qədər çox sürətli əsirsə, adam pencəyi o qədər də özünə möhkəm sıxır. Və bunu müşahidə edən günəş təbəssümünü əsirgəmir və deyir, gözlə, indi isə bax. Və günəş çıxır, bütün işıqlarını, bütün şövqünü insana bəxş edir, ətrafa bəxş edir. İstilikdən insan pencəyini çıxardır. Şiddətin, hökmün,
qəzəbin olmadığı bir dünyada hər birinizə bul sevgilər arz edirik əzizlərimiz. Görüşmək ümidi ilə Allah amanında.